Bravo Azərbaycan! Heç bir hərbi əsir olmadan göyərtəsində yalnız General Muradovun olduğu bir təyyarə ilə bağlı fəndi kimin fikirləşdiyini bilmirəm, amma bu bir şedevr idi. Kanal 13 Axar Aza istinadən xəbər verir ki, bunu Rusiyalı tarixçi, hərbi ekspert Oleg Kuznetsov sosial şəbəkə hesabında qeyd edib. Moskva və İrəvanın burnuna toxunuşun səsi yüksək oldu. Bakı hər kəsə çox incə, elegant şəkildə göstərdi ki, qarşısındakının avtoritetinə baxmadan həmişə milli maraqları rəhbər tutub və bundan sonra da rəhbər tutacaq. Heç kim bu qədər zəif şəkildə Kremlin burnunu çoxdan palçığa batırmamışdı. Bax budur yüksək diplomatiya deyə Kuznetsov bildirib. Qeyd edək ki, dünən erməni hərbi əsirləri gətirməli olan təyyarədə Rusiya sülh məramlılarının general leytinantı Rüstəm Muradov Bakıdan İrəvana boş gəlib.